Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Müsavat Partiyasının başqan mavini Yadigar Sadıqovdur. Biz onunla referendumdan, konstitusiyaya ediləcək dəyişiklikdən, həmçinin müxalifətin etiraz aksiyasından danışacağıq. Xoş gəlmişsiniz Yadigar bəy. Xoş gördük, minnətdarım. Əvvəlcə soruşaq ki, konstitusiyaya, hökumətin konstitusiyaya dəyişiklik etməsi, yəni bu gözləntilər hansı zərurətdən yaranmışdı? Hökumət nədənsə çəkinirmi? Düzü, bununla bağlı olaraq cəmiyyət bir izahat gözləyir, gözləyirdi və bugün artıq 10 gün qalmasına baxmayaraq hələ ki, heç bir dəqiq izahat yoxdur. Yalnız təxmini, bir səthi izahatlar var. Məsəl üçün, Əli Həsənov deyir ki, cəmiyyətin sifarişi idi, sosial sifarişi idi. Mən şəxsən indiyə qədər eşitməmişəm kimdənsə ki, desin, Azərbaycanda vice-prezident institutuna ehtiyac var və yaxud da prezidentin müddətinin 5 ildən 7 ilə artırılmasına ehtiyac var. Prezidentin yaş müddətinin 35-dən minimum həddin, 35-dən 18-ə endirilməsinə ehtiyac var. Mən heç vaxt heç bir məqalədə və yaxud da adi bir həyat söhbətlərində bu barədə bir danışıqlara rəst gəlməmişəm, fikirlər oxumamışam və buna görə hansı zərurətdən doğduğu, indi mənim belə gəlir ki, hətta hakimiyyətin kifayət qədər yüksək postlarını tutan bir çox insanlara belə hələ ki, aydın deyil. Aydın deyil. Bəs Müsavat hansı dəyişikliklərdən narahatdır, yəni hansı təkliflərdən narahatdır? Bir çox dəyişikliklərdən. Əvvəla, bu dəyişikliklər onu yətirib çıxaracaq ki, Konstitusiyanın birinci maddəsi ki, hakimiyyətin mənbəyi Azərbaycan xalqıdır. Bu tamamilə dəyişir, əslində gerçəklik ondan ibarət olur ki, Azərbaycanda hakimiyyətin mənbəyi prezidentdir. Çünki heç kəsən, hətta bizim dəfələrlə saxta yolla seçildiyini bəyan etdiyimiz parlamentin təsdiqini almadan belə vice-prezidentlər və birinci vice-prezident təyin etmək hüququnu qazanır. Bu o deməkdir ki, nəinki xalq tərəfindən seçilməmiş, hətta güya xalq tərəfindən seçilən deputatlardan belə mandat almamış bir insan, vice-prezident və müəyyən şərtlər daxilində də Azərbaycan Respublikasının dövlət başçısı ola bilər. Bu, olduqca narahat edici bir haldır. Digər tərəfdən, prezidentin parlamenti buraxmaq səlahiyyəti, ümumiyyətlə bu artıq tamamilə prezident səlahiyyətlərinin şişirdilməsidir. Adətən, prezidentin parlamenti buraxması səlahiyyəti parlamentli respublikalarda olur və bir qədər prezident hakimiyyəti ilə parlament hakimiyyəti arasında balans yaratmaqdan ötürüdür. Amma çox güclü bir prezident hakimiyyəti olsun və üstəlik də parlamenti istədiyi zaman buraxmaq ixtiyarı olsun, bu artıq o deməkdir ki, parlament tamamilə artıq bir şeyə çevrilir, tamamilə səlahiyyətsiz bir təşkilata çevrilir. Digər tərəfdən, yaş müddətinin 35-dən 18-ə indirilməsi tamamilə bir absurd, heç dünyanın heç bir normal ölkəsində tətbiq olunmayan bir haldır. Təsəvvür edin ki, 18 yaşına qədər insanın ailə qurmaq hüququ yoxdur, amma 18 yaşda artıq dövlətə rəhbərlik eləmək hüququ qazanır. 18 yaşa qədər insanın siyasətlə məşğul olmaq hüququ yoxdur və artıq 18 yaşda prezident olmaq hüququ qazanır. Yəni, insan bir siyasətlə məşğul olmalıdır ki, cəmiyyət onu tanısın və s. və ona səs versinlər. Əgər bu 18 yaşa qədər siyasətlə heç bir məşğuliyyət olmubsa, o zaman necə olacaq ki, bu xalq buna səs verəcək? Yəni, söhbət yenə gəlirik, ona qayıdırıq ki, burada təyinatdan söhbət gedə bilər, prezident, birinci vice-prezidenti təyin edir, vice-prezidenti təyin edir və o zaman prezident səlahiyyətləri vice-prezidentə keçir. Xüsusi mülkiyyətlə bağlı narahatlıq var, başqa hallar, ümumiyyətlə yeni bir şey yoxdur. Ən belə ümumi bir şəkildə götürsük, köhnə tendensiya ki, var idi, hakimiyyət mərkəzləşdirilir. Bugünləri biz onun bəlasını çəkirik, belə demək mümkünsə. Daha da mərkəzləşdirilir. Halbuki, artıq bu yeni dövrü nəzərə alsaq, iqtisadi böhranı nəzərə alsaq, əks mərkəzləşmə yönündə islahatlar getməlidir.
yerli özünü idarə etmə orqanlarının səlahiyyətləri genişləndirilməlidir. Parlamentin səlahiyyətləri genişləndirilməlidir. Baş nazirin səlahiyyətləri genişləndirilməlidir. Və müfavir olaraq prezidentin səlahiyyətləri məhdudlaşdırılmalıdır. Sizcə dövlət başçısı səlahiyyətləri öz əlində cəmləməklə hansı risklərdən sığortalanmaq istəyir? Mənə belə gəlir ki, əsas burada gözə çarpan, ilk növbədə gözə çarpan məqsəd ondan ibarətdir ki, hakimiyyət 2018-ci ildə prezident seçkilərinə getmək istəmək. Və daha tez bunu həyata keçirmək niyyətindədir və artıq mətbuatda da müəyyən məlumatlar gedir və mən şəxsi bir informasiyalarda eşitmişəm ki, dekabr ən uzağı 2017-ci ilin yanvar ayında prezident seçkiləri planlaşdırılır. Çox güman ki, bu iqtisadi vəziyyətlə bağlıdır. Demək olar ki, iqtisadiyyatla az çox maraqlanan bütün insanlar, mütəxəssislər qeyd edirlər ki, 2017-ci il daha çətin olacaq, 2018-ci il isə 2017-dən də çətin olacaq. Buna görə ilk növbədə diqqətimi çəkən budur, bu fakt. Müxalifət referenduma etiraz edir, amma daha çox passiv formada və gecikmiş. Sizcə etirazlar yetərlidirmi? Müsavat Partiyası bütün formalarda etiraz etməyə çalışdı. Təşəbbüs qrupu yaratdı bildiyiniz kimi. 41.120 imza topladıq və çox çətin iqlim şəraitində həm də baskılar altında. Lakin lazım olandan artıq imza toplaya bildik. Düzdür, biz planlaşdırırdıq ki, heç olmasa 45.000-ə qədər toplayaq. Çünki müəyyən nöqsanlar da ola bilər, amma MSK-da da bizim imzaları saxta çıxarma tendensiyasına bələdik. Lakin imza vərəqələrini oğurladılar, qaçırdılar, bəzi yerlərdə baskılar çox oldu. Amma bununla belə 40.000-dən artıq imza, tələb olunan 40.000-dən artıq imza topladıq, lakin bizi qeydə almadılar. Ondan sonra qalırdı, deməli, aksiya, kütləvi aksiyalar və ona da biz qərar verdik avqustun axırında, artıq məlum oldu. Düz qeydə alsaydılar da bunu edəcəkdi, artıq təşəbbüs qrupu kimi. Lakin olmadığına görə partiya kimi aksiyalara start vermək haqqında qərar qəbul elədik və 2 gündən sonra bizim ilk aksiyamız olacaq. Bundan əlavə səs vermə günü də müşahidəni təşkil etmək barədə fikirləşirdik, planlaşdırırdıq. Lakin dünənlərə MSK bizim ərzələri qəbul etməkdən imtina edib. Yəni, tamamilə seçkini bir kənar müdaxiləsiz, müşahidəsiz keçirmək niyyətindədirlər. Bəs niyə qərb maraqlı deyil, sanki gözləmə mövqeyindədir? Hər hansı bəyanat verməyib? O, kifayət qədər müəmmalı bir haldır, çox xoşa gəlməz haldır. Yadınızdadırsa, 2000-ci ildə proporsional seçkidə Müsavat Partiyasını qeydə almayandan dərhal sonra qərb ölkələrini müvafiq bəyanatlar verdilər və Heydər Əliyevin o vaxtı MSK-ya müraciəti oldu, xahiş etdi və MSK öz çıxartdığı qərarı yenilədi. Müsavat Partiyası, tək Müsavat Partiyası yox, qeydə alınmayan bir neçə partiyada həmçinin qeydə alındılar və Müsavat proporsional seçkidə iştirak etdi və əslində, faktiki olaraq çox möhtəşəm bir qələbə qazandı. Hamı saxtalaşdırıldı, o başqa mövzudur. Bugün isə artıq bir ay keçəndən sonra Natiq Cəfərlinin həbsi fonunda Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti bəyanat verir və dəyişiklikləri Venesiya Komissiyasına göndərməyi təklif edir. Müsavat Partiyasının təşəbbüs qrupu qeydə alınmadı. Bugünə qədər o barədə heç bir reaksiya yoxdur. Çox üzücü, çox arzu olunmaz bir haldır. Və indi aksiyalarla bağlı ilk aksiya Milli Şura tərəfindən keçirildi. İndiki dövr üçün kifayət qədər uğurlu bir aksiya oldu. Bugün artıq xəbərlər gəlir ki, növbəti aksiyaların daha izdihamlı keçməsinin qarşısını almaq üçün həbslər başlayıb. İnanmıram ki, buna da bir reaksiya versinlər. Çox üzücü haldır. Sentyabrın 18-də Müsavat Partiyası aksiya keçirəcək. Hansı şüarlarla etiraz edəcəksiniz? Şüarlarınız, əsas şüarlarınız nə olacaq? Əsas şüarımız yaşasın monarx, yaşasın respublika, üzr istəyirəm. Yaşasın respublikadır. Yəni, biz hesab edirik ki, təklif olunan dəyişikliklər
Azərbaycanın 1918-ci ilə yaratdığımız bu cümhuriyyət dəyərlərinə kifayət qədər böyük təhlükə törədir. Respublikanın olan qalan qalıqlarının da məhv olunmasına, faktiki olaraq məhv olunmasına və adı Respublika olsa da əslində qeyri-hüdudsuz bir hakimiyyətin formalaşmasına səbəb olacaq. Ona görə bizim əsas şüarımız yaşasın Respublikadır. Müsavat Partiyası da Milli Şurada artıq aksiya qərarı verib, amma əvvəlki aksiyalardan çox insanlar iştirak elədi, bu təbii. Amma illər keçdikcə əvvəlki aksiyalardan hər dəfə daha az vətəndaş iştirak edir, daha az olur adamların sayı, insanların sayı az olur. Sizcə nə səbəbdən insanlar aksiyalara gəlmək istəmirlər, hətta icazəli aksiyalara belə gəlmək istəmirlər? Deməzdim 11 sentyabr aksiyasında yenə həmin tendensiyanı, yəni insanların sayı. Amma 2013-dəkindən az idi məsələn bu dəfəkilərin sayı. Düzümə çətinlik çəkirəm demək, çünki 2013-cü ildə bildiyiniz kimi həbs olmuşam. O aksiyaları özüm görməmişəm. Qəzet şəkillərində də o qədər də aydın bilinmir. Amma məsəl üçün Əli Kərimli dedi ki, 2005-ci ildən bu yana ən böyük aksiyadır. Və ümumiyyətlə, hər halda 2014-2015-ci ildə keçirilən aksiyalardan bu dəfə insanların sayının artması tendensiyası müşahidə olundu. Bu da kifayət qədər ümid verici bir haldır, sevindirici haldır. Çünki insanlar nə qədər çox iştirak eləsələr, hətta bu hakimiyyət dəyişikliyinə səbəb olmasa belə, hakimiyyətin daha çox özünü ölçülü-biçili aparmasına, öz başınalığının və s. halların nisbətən heç olmasa azalmasına səbəb olur ki, görürlər ki, insanlar narazıdırlar, ehtiraz edirlər. Sizcə aksiyaların hansı nəticəsi olacaq? İndidən demək çətindir. Hakimiyyət də bunun qarşısını almağa çalışır. Bugün bayaq dediyim kimi həbslər barədə, saxlanılmalar barədə informasiyalar gəlir. Adətən bu hallar mitinglərin öləzməsinə, zəifləməsinə səbəb olub. Amma bu illərdə, son 2 ildə insanların narazılığı daha çoxdur, xüsusən iqtisadi səbəblərdən. Və buna görə də o indidən söyləmək olmaz ki, bu atdıqları atdım, yenə hakimiyyətin işinə yarayacaq, yoxsa yox. Çünki əslində, bugün Azərbaycanda elə bir vəziyyət gəlib çıxıb ki, insanların itirəcəkləri bir şey yoxdur. O qədər ümitsiz, o qədər çarəsiz, o qədər gələcəyi qeyri-məlum olan bir vəziyyət yaranıb ki, insanlar üçün bəlkə də həbsxanada olmaq, bir müəyyən yəni sabah yeməyim olacaq, geyimək, yatmağa yerim olacaq, heç olmasa həbsxanada olar var. Bugün Azərbaycanın azadlıqda olan insanların o qarantiyası yoxdur. Hakimiyyətin yürütdüyü iqtisadi siyasət və iqtisadi böhran nəticəsində bugün belə bir vəziyyət yaranıb. Ona görə ola bilsin ki, bu həbslər, bu saxlamalar, bu əzələ nümayişi insanların gözünü bu dəfə qorxutmasın. Qorxutmasın. Bəs nə səbəbdən hakimiyyət mitinglərə icazə verdi? Yəni, bu müxalifətin hansısa formada təzyiqinin nəticəsidir, yoxsa başqa səbəblər var? Ola bilər, hakimiyyət də öyrənmək istəyir ki, xalq nə qədər narazıdır. Xalq yenə 1000 nəfər gələcək, 500 nəfər gələcək və yaxud daha çox adam gələcək. Və ilk mitingdə gördülər ki, daha çox adam gəlir. Və hələ ki, bu aksiyalar düzdür, yenə deyirik ki, artım var, insanların fəallığı var. Amma hələ ki, hakimiyyət üçün böyük təhlükə təşkil eləmir. Ola bilər ki, ona görə baxmayaraq ki, icazə veriblər, amma yenə də öz profilaktik tədbirlərini də görürlər ki, aksiyalar daha genişlənməsin. Bəzi ekspertlər bu fikirdədirlər ki, iqtidar daha çox maraqlıdır bu dönəmdə aksiyaların keçirilməsinə, yəni demokratiya görüntüsü yaratmaq istəyir. Nə dərəcədə əsaslı hesab edirsiniz fikirləri? Mən onu əsaslı hesab eləmirəm və yaxud da seçkilərdə hansısa partiya iştirak eləyəndə digəri boykot tərəfdarı olan deyir ki, demokratik don geyindirilir, görüntü yaradılır filan. Hakimiyyətin birinləri artıq və qərbin də münasibəti ondan ibarətdir ki, görürsən ki, artıq bu demokratik don, nə bilim, legitimlik, bunlar hamısı havai söhbətlərdir, köbə çıxmasın. Hakimiyyətə heç lazım deyil. Hakimiyyət çox istəyər ki, heç mitingdə olmasın, aksiyada olmasın, nə bilim, seçkidə heç kəs iştirak eləməsin, televizorda heç kəs çıxmasın. Yəni, 2015-ci ildə Müsavat Partiyası seçkilərdə iştirak elədi. 60-dan az namizəd olanda qanuna görə, seçki məcəlləsinə görə
televiziyada çıxış imkanı qazanmısan. Və müsabiqənin cəmi 25 namizədini qeydə aldılar və bunun nəticələ televiziyaya buraxmadılar. Bugün referendumda yenə təşəbbüs qrupunu qeydə almadılar, televiziyada çıxış imkanından məhrum oldu. Yəni bizim də əsas hissəyimiz ondan ibarət idi ki, televiziyada çıxış imkanı əldə edək. Yəni bugün biz qeydə alınsaydıq da, dediyiniz adamlar deyəcəkdi ki, ona görə qeydə aldılar ki, demokratik görüntüdə maraqlıdırlar və s. Əgər maraqlı olsaydılar, yenə 10-12 təşəbbüs qrupu, o cümlədən də müsabiqənin təşəbbüs qrupunu qeydə alıb, qalanları isə özlərinə uyğun. Yenə bir görüntü yarada bilərdilər keçən dəfə olduğu kimi. Əslində, amma onlar bu görüntüyə ehtiyac hiss eləmirlər. 11 sentyabrda Milli Şura ilk mitingini keçirdi, referenduma etiraz olaraq və Müsavat Partiyası ona dəstək verdi. İştirak elədilər, təbliğ elədilər. Amma Milli Şura eyni addımı atmadı. Əksinə, Müsavatın ayın 18-də keçiriləcək mitingindən bir gün əvvələ miting təyin edib. Sizcə, nə səbəbdən Milli Şura Müsavatı dəstəkləmir? Yəni, ən azı bu addımda dəstək eləmədi. Dünən artıq dəstəklədilər və mənə belə yadır ki, burada ictimai qınağın da böyük rolu oldu. Bir çox yəni, müsavata da xüsusi simpatiyası olmayan, demokratik düşərgənin bir təəssübünü çəkən, demokratik prosesin təəssübünü çəkən bir çox insanlar ictimai qınaqda bulundular və mənə belə yəni ki, bu ictimai qınağın da təsiri oldu. Təbii, mən fikrimi də bildirmişəm, bəli, Müsavat Partiyasında daha çox ilk və daha çox buna etiraz edən mən olmuşam. Arzu olunan addım deyil və bir çoxları şəhərlərdə, sosial şəbəkədə və yaxud müsahibələrdə bunu, nə bilim, Milli Şuranın uğuruna paxıllıq kimi, göz götürməməzliyi kimi yozurlar və s. və ilaxır. Mən nə şəxsən, nə AXCP ilə, nə Milli Şura ilə heç bir konfliktim yoxdur. Mən həbs olunanda da mənə müdafiə ediblər, Azadlıq qəzeti həbsimdən sonra şəklimi qoyub, siyasi məhbuslar lövhəsində ta ki, azad olunana qədər təşəkkür edirəm, çox sağ olsunlar. Mənim etirazım o demokratik prosesə, müqavimət hərəkatına dəyə biləcək ziyandır. İstər-istəməz insanlarda belə sual doğur ki, niyə bir yerdə olmadılar və yaxud bir yerdə olmuruqsa, heç olmasa bir-birimizə maneçilik törətməyək. Yəni, əsas etiraz buna oldu və ümid edirəm ki, anlayacaqlar və bu prosesə ziyan verə biləcək hərəkətlərdən həm Müsavat Partiyası, həm Milli Şura uzaqlaşmaya çalışacaq. Bu dəfə Müsavat Milli Şuranın mitingini dəstəkləyəcəkmi? Yəni, üzvlərinin getməsinə etiraz etməyəcək, yoxsa edəcək? Etiraz edib etməmək barədə bu dəfə Müsavatın heç bir mövqeyi yoxdur, heç bir bəyanat qəbul eləməyib. Yenə kimsə istəsə, getsə, təbii ki, buna hakimiyyətə qarşı olan bir tədbirdə iştirak edir Müsavat Partiyası öz üzvünü cəzalandırmayacaq və yaxud da hər hansı bir tədbiri görməyəcək. Bəzi ekspertlər bu fikirdədirlər ki, 11 sentyabr yaxud 17 sentyabr mitingi, növbəti miting daha çox. Müxalifətin vahid daha güclü namizədinin göstərməyə hesablanmış bir aksiyadır. Bölüşürsünüzmü fikirlər? Əgər belə fikir varsa, çox yanlış fikirdir. Çünki bu günləri şəxslərin, hansısa liderin təbliğatına yönələn addımlar olmamalıdır. Azərbaycan çox ağır vəziyyətdədir və Azərbaycana gələcəyi daha da ağır görsənir, daha da qeyri-işıqlı görsənir. Və buna görə də bugün bu vəziyyətdən çıxmaq haqqında fikirləşmək lazımdır. Hər hansı bir siyasi liderin, siyasi təşkilatın təbliğatına, ambisiyalarının ram edilməsinə yönəlmiş addımlar heç də Azərbaycan maraqlarına cavab verməyəcək. Bugün mitingə gələn insanlar da, demək olmaz ki, onlar kimsə, Ustam Əli Kərimlinin tərəfdarıdırlar, İsa Qəmbərin, Arif Acınlının və yaxud da Cəmil Həsənlinin başqaları. Bir çox insanlar ola bilər ki, sabah seçkidə heç bu insanların səs verməsinlər, başqa birisinə səs versinlər. Amma bugün ona görə gəlirlər ki, etiraz etmək istəyirlər, hakimiyyətin siyasətinə etiraz edirlər və vəziyyəti dəyişmək istəyirlər. Və buna görə də bu potensialı şəxsi yöndə istifadə eləmək
fiyaskoya gətiribsa və təkcə həmin insanın yox, həmin liderin yox, ümumiyyətlə hərəkatın fiyaskosuna gətirib çıxara bilər ki, bu da zərbəsini hamımız görəcək. Demokratik düşərgəyə aid olan bütün partiyalar, bütün şəxslər görəcək. Son olaraq soruşum, referendumdan sonra ölkənin siyasi həyatında hansı dəyişiklikləri gözləyirsiniz? Nə proqnozlarınız var? Proqnozlar əsasən ondan ibarətdir ki, yeni prezident seçkiləri keçiriləcək, çox güman ki. Və bundan sonra nələr baş verəcəyini düzü mən söyləməyə çətinlik çəkir. Bir çox deməzim, bəzi ekspertlər optimist yanaşırlar. Güya ki, bu hakimiyyətin daha da möhkəmləndirilməsi, yeni islahatların həyata keçirilməsindən ötürüdür. Düzü mən anlamıram. İndiki status quo məgər kifayət qədər möhkəm deyil, hakimiyyətə islahat imkanı vermir. Parlament tamamilə mühiti bir parlamentdir. Prezident aparatından hansı kağız gəlir, ləbbək deyərək qəbul edirlər. Heç bir dəyişikliyi, heç bir şey. Lövhədə həmişə yeşlilik görünür və belə olan halda islahatlar keçirmək üçün daha da möhkəmlənməyə nə ehtiyac var? Yenə deyirəm, mən çətinlik çəkirəm qalan bu hakimiyyətin nə edəcəyinə, bundan sonra nə edə biləcəyinə. Yenə optimist olanlar var ki, parlamentin deməli, daha demokratik yolla yenidən seçiləcəyini deyirlər. Amma yenə də burada bir sual çıxır ki, əgər o parlament iki dəfə baş naziri, prezidentin təqdim etdiyi baş naziri razılıq verməzsə, onda buraxıla bilərsə, onda o parlamentin xeyri nədən ibarət olacaq? O parlament tutalım olaraq demokratik düşərgədən insanlar olsun. O parlament Azərbaycan xalqına nə verəcək? Hansı iştirak eləyəcək bu proseslərdə? Ona görə, əgər mən hakimiyyətin ata biləcəyi addımlarla bağlı heç də optimist deyiləm. Mən çox istəyirəm ki, xalq demokratik düşərgə aşağıdan təzirlər yolu ilə, etiraz aksiyaları ilə, fəallıqla ya hakimiyyəti doğrudan da islahatları məcbur edə bilsinlər, ya da ki, hakimiyyətin yerinə daha legitim, Azərbaycan xalqının maraqlarına cavab verən bir qüvvə hakimiyyətə gəlsin. Tamam, təşəkkür edirəm sizə. Çox sağ olun, mən təşəkkür. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Müsavat Başqanının mavini Yadigar Sadıqov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.